görürsüz neçə bir 10 ildir də tanıyırıq bir-birimizi. Yəni o qədər daş atan da olur, söz deyən də olur. Təbii ki, bu belə gəlib belə də gedəcək. Yəni bu şou aləmində də, yəni dində də məsəl üçün danışıq. Ümumi aləmdə belədir. Ümumi, yəni hər kəsdə bir paxıllıq hissi, bir qəlbi qaralıq var. Amma mən o qəlbi qara insanlara, nə bilim, nə iləsə gündəmə gəlib, nə iləsə insanı deyir, milçək bir şey deyir, könül bulandırır. Yəni gözdən salmaq istəyən insanlar var. Sadəcə insanı gözdən salmaq istəyən bəzi məxluqlar var ki, onlara mən hərdən məcbur olam cavab verirəm, hərdən də mənim çevrəm, mənim yaxşı dostlarım, yəni ailə üzvlərim mənə deyirlər ki, ax sən Şəbnəmsən, nə qədər olmasa, sən onlara cavab vermə ki, özünü bir şey sanmasın. Bax, cavab vermirsən, vermirsən. Vermirəm, vermirəm. Qalmaqal istəmirsən, başı salmısan, işinlə məşğulsan. Amma niyə məhz elə gəlir, qalmaqal Şəbnəmi tapır? Bax, bunun səbəbi nədir? Yox, səbəb odur ki, dedim axı, hər zaman öndə olub, iş görən insanın ayağından dartmaq istəyən insanlar çoxdur. Bu da hər kəsə şamildir. Yəni, insan var ki, sevinir. Mən şəxsən, kim hər kəsin uğuruna deyirəm ki, mənim həmişə bir sözüm olub. Deyirəm ki, əgər mən bu yolu Allah mənə açıbsa, mən gedirəmsə, demək ki, onu Allah açıb mənə, sən heç kimsən, sən o yolu mənə bağlaya bilməzsən. Və bir şey var, biz Rusiyada bir çox ifaçılarıq da, biz toy oxuyuruq. Biz toy yiyəsinə heç və məcbur eləmirik ki, məni çağırın, mən gəlim, tanımırıq, nə bilirik kimdir. Sağ olsunlar. Amma Allah Teala bu alnımıza nə yazıbsa, orada son bir saniyə belə olsa, mənim qismətim oradadırsa, o gələn gedəcək, mən gələcəm. O qisməti Allah mənə veribsə, mən olacam orada. Buna görə də bu bəzi qalmaqallardır, davalardır, şavalardır. Filan kəs getdi, qaz vurdu, qazan doldurdu, mən qaldım. Filan kəs reklam oldu, mən qaldım. Filan kəs bir mahnı. Baxın, görün illərdir oxuduğum ifalar. Bəyənməyənlər də olur, bəyənən də olur. Bəyənməyənlər, yəni sadəcə düşünür, toplumda deyirlər, bəyənmirik. Öz aləmində oturur baxanda deyir, of, necə onun yerini ola bilərdim. Biz uşaq deyilik, hər şeyi gözəl bilirik. Amma bir söz demək istəyirəm. Oxuduğum mahnılarda seçim eləyirəm. Bir-birinə bənzərlik heç vaxt olmayıb məndə. Bəstəkarları da seçirəm, ayrı-ayrı bəstəkarlarda. Mən Tərlandan da oxumuşam, Elnarlan da oxumuşam, Vasiflə də, bir çoxlarına, Turalla. Mən seçimi ayrı-ayrı eləyirəm, bənzərliyi sevmirəm heç vaxt. Və ona görə də mahnılarım həməşə mənim kütləm çox sevir. Yəni, bu mənim üçün uğur olur. Paxıl insan həməşə... Nə bilim, paxıl insan yoxdur, düz deyirsiniz, qəlbi qara insan var, o qəlbi onu rahat, dinç yaşamağa qoymur. Baxır, niyə Şəbnəm belədir, niyə Tərlan belədir, niyə Ülviyə belədir, mən nəyəsə bir badalaq vururum. Valla Allah görür yuxarıdan. Badalaq vuranların çox mu olub Şəbnəm? Yəni, var mı? Var, əlbəttə var, niyə yoxdur ki, amma mən onu görməməzlikdən gəlirəm. Yəni, bilirdim, məsəl üçün, mənim yolumu, ayağımın altın qazan. Tərlan, vau, dedi, o vağın altında nələr yaptı. Yox, mən əslində elə bir insanam ki, həmişə Allaha bıraxıram. Çünki deyirəm ki, Allahım, sən məni bu yerə gətirmirsənsə, sən də məni mərdim azardan pis insandan qorun. Başqa heç nə demirəm. Nəyimə lazımdır ki, məsələ nə isə. Məcbur eləyəndə çıxıram iki kəlmə deyirəm, ona bəs eləyəm. Vəssalam.